Ruhla bədən arasında bir əlaqə var. Ən qəşəng izahı Əmirül Möminin verib. Dilə Əl-Əslam bir dənə tərif verib. Çox maraqlı tərifdir. Qoy deyim sizə, inşallah ümid edilən faydası olar. Ər-ruh fil cəsəd. Ruhun cəsəddə olmasının mənası nədir? Ruhun bədəndə olmasının mənası. Deyir, kəl-mə'na fil ləfsi. Nə deməkdir bu? Mənanın sözə nisbəti. Bax, mən deyirəm kitab. Kitab kəlməsi nəyə çatdırır? Bunu. Düzdür? Ç-i-t-a-b. Nəyə çatdırdı? Bunu. Bu söz ki var, söz, bu kitab sözü. Bu sözün bu mənaya olan nisbəti. Yaxşı. Məna ruhdur, söz sanki bədəndir. Məna ruhdur, söz sanki bədəndir. Yəni, nə mənada? Bu məna, bu kitab mənası, bu sözün içində yoxdur ki. Kitab sözünün içində yoxdur ki. Düzdür. Amma bunun əlaqəsi var. Kitab sözünün bununla nəyi var? Əlaqəsi var. Məna kəlmənin içində deyil. Sadəcə olaraq bundan rabitəsi var, əlaqəsi var. Amma kəlmə, o söz, bunun mənası ilə həyat tapır, dəyər tapır, məna tapır. Kəlmə öz-özlüyündə bu Q, I, T, A, bu. Bu öz-özlüyündə nə deyil? Ölüdür də, buna məna verən budur. Məsələn, mən deyirəm 5000 pul. 5000 pul özü olmasa 5000-ə gedirsən, deyirsən ki, gəl sənə 5000 verirəm. Bunu ver, deyərlər, hanı? Deyirsən, dedim də. Deyirlər, onu göstərin mənə pulu. Mən bunu indirəm mənə söhbət edirsən. O sözə 5000-ə dəyər verin, o 5000-dir. Düzü deyil. Söz bir şey deyil ki bu mənada. Onu dirildən o mənasıdır. Sözün məna ilə əlaqəsi rahatlaşdır amma mövzunu sizə. Sözün məna ilə əlaqəsi ruhun bədənlə əlaqəsidir. Bədənin sanki sözdür, ruh mənasıdır.